Salam, hər vaxtınız xeyir, dəyərli izləyicilər. Kanal 13 internet televiziyasının efirində yayımlanan sizin tribuna verilişinin növbəti buraxılışında xoş gördük. Qarşıdakı dəqiqələrdə biz Azərbaycan Respublikasının vergi məcəlləsinə edilən dəyişiklikləri müzakirə edəcəyik. Bunun üçün biz studiyamıza qonaqlar dəvət etmişik. Məndən sağda əyləşən Radil Fətullayev. Xoş gəlmişsin, Radil bəy. İqtisadi resursların öyrənilməsi İctimai Birliyinin sədr müavini və məndən solda əyləşən Qalib Toğrul. Xoş gəlmişsin, Qalib müəllim. İqtisadi Təhqiqatlar Mərkəzinin sədri. Qalib bəy, ilk sualı sizdən başlayaq. Bildiyimiz kimi, 17-ci ilin yanvar ayının 1-dən vergi məcəlləsinə bəzi əlavələr, yəni əlavələr olunub. Bu əlavələr nədən ibarətdir? Və ümumi bu əlavələr haqqında fikirlərinizi buyurun. Bilirsiniz, əlavələr kifayət qədər çoxdur. Söhbət təkcə əlavələrdən getmir də. Həm əlavələr var, həm dəyişikliklər var. Amma təxminən 201 dəyişiklik ümumilikdə götürəndə. Bu 201 dəyişikliyin də hardasa 100-dən çoxu yeni maddələrin əlavə olunmasıdır. 80-dən çoxu orada maddələrə dəyişikliklərin olunmasıdır. Orada bəzi maddələr ləğv olunub. Amma mən hesab edirəm ki, bu vergi məcəlləsi qəbul olunandan indiyə qədərki dövrdə ən böyük dəyişikliklərdir. İndiyə qədər ümumiyyətlə qanunvericiliyə görə vergi məcəlləsinə dəyişikliklər ilin sonunda vergi büdcə paketi ilə bir yerdə olunmalıdır. Əvvəl Milli Məclis tərəfindən qəbul olunmalıdır, daha sonra Prezident tərəfindən təsdiq olunmalıdır. İndi son vaxtlar bizdə iqtisadi böhranla bağlı ilin ortasında, ilin əvvəlində belə xırda dəyişikliklər olunur. Amma mən hesab edirəm ki, dəyişikliklərin məhz bu şəkildə, paket şəklində olunması həm qanunvericiliyə uyğundur, həm də vergi ödəyicilərin öz işlərini qurması baxımından daha məqsədə uyğundur ki, onlar bir dəfə dəyişikliklər olunur və nəzərdə tutulur ki, konkret bir tarixdən sonra qüvvəyə minir. Bu da vergi ödəyicilərinin işini asanlaşdırır. Həm də burada bir məsələ də var ki, vergi məcəlləsi, Vergilər Nazirliyi digər icra hakimiyyət, mərkəzi icra hakimiyyət qurumlarından fərqli olaraq həm dəyişikliklərlə bağlı, həm ümumiyyətlə vergilərlə bağlı, ayrı-ayrı vergilərlə bağlı, həm hesabatların bəyannamələrin doldurulması ilə bağlı onlar xüsusi video roliklər hazırlayırlar, xüsusi təlimatlar qoyurlar, metodiki göstərişlər qoyurlar və bu mənada bu vergi ödəyicilərinin işini qurması baxımından daha əlverişli olur. Yəni, qanunlar artıq qəbul olunandan sonra o proses həyata keçirilir? Bəli, artıq qəbul olunandan sonra o proses həyata keçirilir. Eyni zamanda mən indi sizi izləyən tamaşaçı üçün demək istəyirəm ki, Vergilər Nazirliyi həm Respublikanın müxtəlif rayonlarında və şəhərlərində marifləndirmə kampaniyası aparır hal-hazırda bu dəyişikliklərlə bağlı. Həm də mən təklif eləyərdim ki, çox gözəl fəaliyyət göstərən vergi ödəyicilərinin xidmət mərkəzləri var. Həm Bakı şəhərində var, həm Respublikamızın rayonlarında var. İstənilən məsələ ilə bağlı, hətta suallarla bağlı, hətta hansı bəyannamənin doldurub verilməsi ilə bağlı, ən müxtəlif məsələlərlə bağlı vergi ödəyicilərinin xidmət mərkəzinə müraciət edə bilərlər və orada onlara bütün kömək göstəriləcək, yardım ediləcək. Həm də bu dəyişikliklərlə bağlı, əgər nəyisə başa düşmürlərsə, nəsə onlar üçün çətindirsə anlamaq, 195 telefonuyla da zəng edib öyrənə bilərlər, həm də o dediyim kimi vergi ödəyicilərinin xidmət mərkəzlərindən müraciət edə bilərlər. Təşəkkür edirəm, Qalib bəy. Əlbəttə, siz necə düşünürsünüz? Bu qədər dəyişikliyin birdən-birə baş verməsi, əlavə və dəyişikliklərin nə zərurət var idi? Bilirsiniz, yəni Qalib müəllim qeyd elədi. Yəni bu dəyişikliyə biz hazır idik. Yəni belə deyək ki, gözlənilirdi ki, yəni məlumat verilmişdi Vergilər Nazirliyi tərəfindən ki, bəs belə bir ciddi dəyişikliklər gözlənilir. Ancaq fikrimcə, yəni bu edilən dəyişikliklər, yəni zəruri olan dəyişikliklərdir. Çünki həm ölkədə iki dəfə devalvasiyanın olması və həmçinin ölkənin iqtisadi siyasətinə uyğun olaraq nağdsız hesablaşmaların həcminin artırılması məqsədi ilə olan dəyişikliklər, həmçinin vergi ödəyicilərinin hüquq və vəzifələri ilə bağlı, həmçinin və məcəllədə nəzərdə tutulan müəyyən qaydaların dəyişdirilməsi zəruri olduğuna görə, yəni bu şəkildə bir dəyişikliklər həyata keçirildi. Bu əlavələr belə deyək ki, yəni onlardan bir sırasını, bir neçəsini sıralaya bilərik. Belə ki, vergi məcəlləsinə olan dəyişikliyə görə 2017-ci ilin yanvarın 1-dən başlayaraq
sadələşmiş vergi ödəyiciləri artıq əmlak vergisi ödəyicilər olacaqlar. Belə ki, 219.5-ci maddədə edilən dəyişiklikdə orada sadələşmiş vergi ödəyicilərinin çıxarılması ilə belə deyək, həm fiziki şəxslər, həm də sadələşmiş vergi ödəyicisi olan hüquqi şəxslər öz sərəncamında olan torpaq, bina, tikili avadanlıqların dəyərinin 1% miqdarında vergi ödəyəsi olacaqlar. Bundan başqa, yanvarın 1-dən başlayaraq bir sıra sadələşmiş vergi ödəyicilərinə müəyyən sabit məbləğdə vergi ödəmə tətbiq olunacaq. Belə ki, məsələn, bunların sırasında deyək, əvvələr... O nə deməkdir sabit vergi? Əgər ümumi 1% ödənilirsə, sabit vergi... Belə deyək, əvvələr məsələn bəzi... 1%? Yox, 1% yox. Əvvəl dediniz, ya əmlak, torpaq, zat, elə bir vergi yoxdur. Yox, bəli, məsələ bundan ibarətdir ki, 219.5-ci maddə edilən dəyişikliyə görə sadələşmiş vergi ödəyiciləri artıq əmlak vergisi ödəyiciləri olacaqlar. Yanvarın 1-dən başlayaraq. Yəni, sadələşmiş vergi ödəyicisinin sərəncamında olan torpaq tikili avadanlıqlar, hətta deyək ki, kompüter olsun, maşın avadanlıqlar olsun, onun orta illik dəyərinin 1% qədər əmlak vergisi var. Bildiyimiz kimi, bu vergini, belə deyək, mənfəət vergi ödəyiciləri ödəyirdilər, amma sadələşmiş vergi ödəyiciləri bundan azad idilər. Amma artıq yanvarın 1-dən başlayaraq, yəni sadələşmiş vergi ödəyiciləri də əmlak vergisinin ödəyiciləri olacaqlar. Sizin nəsə əlavəz var? Yox, yox. Qabir, siz qeyd elədiniz ki, burada vergilər məcəlləsinin bəzi maddələrində çıxarılıb. Hansı maddələrdir o çıxarılanlar, yadınızda olan var mı? Çıxarılıb, deyəndə ki, bilirsiniz, burada çıxarılma ilə bağlı olanlar yox. Əsas yeni anlayışlar gətirilib vergi məcəlləsinə. Onlar daha maraqlıdır ki, məsələn, indiyə kimi kənd təsərrüfatı məhsulları, istehsalçıları, siz bilirsiniz ki, 1999-cu ildən kənd təsərrüfatı məhsulları istehsalçılarına güzəştlər verilib. Həmin güzəştlərdən istifadə edərək kənd təsərrüfatı məhsulları istehsalçıları torpaq vergisindən başqa digər vergiləri ödəmirdilər. Amma məsələ burasındadır ki, kimlər kənd təsərrüfatı məhsulları istehsalçılarıdır, bu dəqiq bilinmirdi. Hətta məsələn, balıqçılıqla məşğul olan, hətta kənd təsərrüfatı məhsullarının emalı ilə məşğul olanlar vergi vermirdilər və deyirdilər ki, biz kənd təsərrüfatı məhsulu istehsalçısıyıq, biz vergi verməməliyik. İndi hal-hazırda kənd təsərrüfatı məhsulları istehsalçıları müəyyənləşdirilib kimlərdir, anlayış müəyyənləşdirilib ki, kimlərə kənd təsərrüfatı məhsulları istehsalçıları deyilir. Bundan başqa, toptan satış nə deməkdir, pərəkəndə satış nə deməkdir, bunlar xüsus olaraq anlayış kimi müəyyənləşdirilib. Sonra orada digər anlayışlar da var ki, məsələn, maliyyə orqanları ilə bağlı kimlər həmin maliyyə orqanları sayılır, onlarda monitorik qaydaları necə aparılmalıdır. Sonra elektron audit nədir, indi yeni bir anlayışdır o da, elektron audit aparılmalıdır. Sonra məsələn, elektron qayma faktoru ayrıca bir maddə əlavə olunub. Yəni, belə dəyişikliklər çoxdur və hesab edirəm ki, doğru dəyişikliklərdir. O dəyişikliklərin çox doğru dəyişikliklərdir. Və mən bu vergilərin içərisində daha çox vergi ödəyicilərinin belə deyək, gündəlik həyatına, apardıqları əməliyyatlara təsir eləyəcək və nəzərə almalı olduqları Radil bəyin də dediyi kimi orada nəqd hesablaşmaların məhdudlaşdırılması ilə bağlı olan dəyişikliklərdir. Orada nə nəzərdə tutulur? Nəzərdə tutulur ki, dövriyyəsi 200 min və daha yüksək, 200 mindən daha yüksək olanlar və əlavə dəyər vergisi ödəyiciləri aylıq nəqd əməliyyatlarının 30 mindən yuxarı apara bilməlidirlər. Yəni, aylıq 30 min manatlıq əməliyyat aparmalıdırlar. Yəni, 30 minə qədər vergi ödənilmir, yoxsa? İndi onu deyəcəm, hansı vergi ödənilir. Və sadələşmiş vergi ödəyiciləri üçün o məhdudiyyət 15 min manatdır. Yəni, amma burada bir əlavə bir vergi növü də qoyulub, onu da sadələşmiş vergi növü kimi ora salınıb ki, bu da bir faizlik, belə deyək, sadə şəkildə deyək, nəqləşdirmək vergisidir. Yəni, nəzərdə tutulur ki, sahibkarlar və hüquqi şəxslər, hüquqi şəxslər və fiziki şəxs sahibkarlar bankdan, hətta o qoyulmuş məhdudiyyət çərçivəsində, yəni bu 15 minə və 30 müvafiq olaraq 30 minə də şamil olunur. Vəsait nəqdləşdirəndə onlara 1%-lik sadələşdirilmiş vergi hesablanacaq. Mən hesab edirəm ki, bu müəyyən qədər sərt addımdır. Həm də burada bir məsələni də qeyd eləmək istəyirəm ki, yəni o vergi, o 1%-lik vergi ora sadələşdirilmiş vergi kimi məcəlliyə salınıb.
Amma belə çıxır ki, biz bir dəfə fiziki şəxs sahibkar 200 minə qədər dövriyyəsi olan tutar ki, bir dəfə 4% sadələşdirilmiş vergi ödəyir, növbəti dəfə artıq nəqləşdirmə zamanı 1% sadələşdirilmiş vergi ödəyir. Və bu da müəyyən mənada vergi məcəlləsinin tələblərinə, eyni belə deyək, eyni təyinat üzrə vergi, iki dəfə vergi tutulmaması ilə bağlı tələblərinə ziddir. Amma bir tərəfdən də hal-hazırda Azərbaycanda bank maliyyə sektorunun bərbat vəziyyətdə olması, işləməməsi belə vadar eləyib ki, vergi orqanların vadar eləyib ki, daha çox təşviq edici addımlar yox, daha çox sərtləşdirici, məhdudlaşdırıcı addımlardan istifadə eləsinlər. Bu mənə elə gəlir ki, ilkin dövrdə həm fiziki şəxs sahibkarlar, həm hüquqi şəxslər üçün müəyyən problemlər yaradacaq və bir məsələ də var ki, məsələn, o 15 min və 30 minlik məhdudiyyətlə bağlı yəni bankların heç bir məsuliyyəti yoxdur. Əgər baxmayaraq ki, məsələn, bir misal üzərində deyim, tutaq ki, mən fiziki şəxs sahibkaram və mənim dövriyyəm 200 mindən aşağıdır və mən bankdan bir ayda 20 min manat, baxmayaraq ki, məhdudiyyət 15 min manat, 20 min manat, 5 min artıq çıxardacamsa, yəni bankın ixtiyarı yoxdur ki, o pulu mənə verməsin. Baxmayaraq ki, mən qanunu pozuram. Amma bankın ixtiyarı yoxdur o pulu mənə verməsin. Bank o pulu mənə verməlidir. Və o məhdudiyyətdən yuxarı olan 5 minlik məbləğlə bağlı, yəni onun xərclənməsi ilə bağlı, indi burada yanaşma belədir ki, söhbət orada gedir əməliyyatların aparılmasından. Yəni ola bilər ki, məsələn, mən yanvar ayında 20 min manat çıxardım bankdan, onu kassada saxlayım, 15 minin xərcləyim, 5 minin kassada saxlayım və 5 mini də fevral ayında xərcləyim. Onda belə çıxır ki, mən artıq qanunu pozmuram. Çünki aylıq məhdudiyyət 15 min manatdır. Bu, mən kassada da nəqd vəsaitin saxlanması ilə bağlı hal-hazırda elə bir məhdudiyyət yoxdur. Yəni, istənilən məbləğ saxlanıla bilər. İstənilən məbləğ saxlanıla bilər və belə çıxır ki, mən artıq o vəsaiti çıxardıramsa, bu o demək deyil ki, mən qanunu pozmuşam. Əgər qanunu o halda pozuram ki, mən bir ayda 15 mindən yuxarı əməliyyatları rəsmiləşdirirəm. Amma bütün hallarda mən hesab edirəm ki, əgər siz üzr istəyirəm, bir ayda 20 min manatı rəsmiləşdirirsiniz, onda onun verisi necə ödənilir? 15 minin yoxsa 60 minin? Yox, onda belə olur. Əgər mən bir ayda 20 min manat vəsait çıxartmışam bankdan, əməliyyatları rəsmiləşdirmişəmsə, o halda mən vergi məcəlləsinin tələbinə görə o 5 minə, əgər bunu mən birinci dəfə bu qayda pozuntusunu birinci dəfə eləyirəmsə 10% məbləğində, ikinci dəfə olacaqsa bu qayda pozuntusu 20% məbləğində. Artıq cərimə kimi. Bəli, bəli, sanksiya, maliyyə sanksiyası kimi. Üçüncü dəfə olacaqsa artıq 43-cü və daha çox olacaqsa, təkrarlanacaqsa artıq 40% məbləğində, yəni söhbət artıq məbləğdən gedir. Mən maliyyə sanksiyası ödəməliyəm. Yəni bu cür təşəkkür edirəm. Rəzi bəy, siz necə düşünürsünüz? Yəni bu indiki vergi məcəlləsinə edilən əlavələr sərt hərəkət addım deyilmi hökumət tərəfindən? Mən hesab edirəm ki, bu 1% sadələşmiş verginin tətbiq olunması ki var, hansı ki pulun nağdlaşması ilə bağlıdır. Bu sırf yenə də nağdsız hesablaşmalarının həcmini artırmağa yönəlmiş bir addımdır. Ancaq o qalib mənim dediyi məsələ ki, bu da deməli nağdsız hesablaşmalar haqqında qanunla tənzimlənir. O artıq o sadələşmiş vergi ödəyicilərinə 15 min, əlavə dəyər vergisi ödəyicilərinə və dövrəsi 200 mindən çox olan ictimai yaşayış və ticarət müəssisələrinə o 30 min nəzərdə tutulub ki, yəni bu da yenə də nağdsız hesablaşmaların miqdarının artmasına yönəlmiş bir addımdır. Mən digər bir əlavə dəyişikliyə də diqqət yetirmək istərdim. Buyurun. Belə ki, məsələn, bir sıra fəaliyyət sahələri var idi ki, əvvəllər onlar fərdi sahibkar kimi fəaliyyət göstərirdilər. Məsələn, bunlara yeri gəlmişdən siz də aid edilə bilərsiniz. Belə ki, bu fəaliyyət sahələrinin sırasında, məsələn, toylarda, şənliklərdə və digər tədbirlərdə aparıcılıq, çalğıcılıq, rəqqaslıq, aşıqlar, müəyyən və digər oxşar fəaliyyət sahələri var idi. Bundan sonra fərdi foto, video, audio çəkən xidmət sahələri var və çəkməsi, pinəçi, həmçinin saat, televizor, soyuducu və digər məişət cihazları ilə məşğul olanlar, fərdi sürücülük və s. bu cür oxşar fəaliyyətlər artıq bunlar əvvəl var idi. Yox, bunlar əvvəl yox idi və bunlara aylıq deməli sabit sadələşmiş vergi tətbiq olunacaq. Məsələn, əvvəllər bu cür fəaliyyət növlərinə deyək fərdi sahibkar kimi çalışıb
4% verici, regionlarda 2% verici idisə və onların belə deyək ki, onlara nəzarət etmək biraz çətin olduğuna görə və onlar artıq yeni məcəlləyə əsasən sabit məbləğlərlə vergi ödəyəcəklər. Belə ki, məsələ o dediyimiz aparıcılar, rəqqaslar, çalğıçılar, bunlar Bakı şəhərində 60 manat aylıq sabit vergi ödəməlidirlər. Bundan sonra yəni sabit məbləğ necə formalaşır? Sabit yəni, məbləğ deməli, əgər həmin şəxs deməli fəaliyyətlə məşğul həmin şəxs deməli vergi ödəyici kimi qeydiyyatə alındıqdan sonra və o sabit aylıq həmin məbləği ödəməlidir. Yəni artıq bu məcbur olur da axı bəlkə onun gəliri yəni bu artıq gəlirdən asılı deyil. Məsələn, əvvəllər belədir ki, əldə olunan gəlirin 4% və ya da 2% məbləğində sadələşmiş vergi ödəyici idisə, artıq burada onun əldə olunan əldə etdiyi gəlir hesablamaq ehtiyac olmayacaq. Sadəcə sabit məbləğdə o deməli hər ay sadələşmiş vergi ödəyəcəkdir. Yəni bilirsiniz, siz bu məntiqsizlik yaranır sanki burada. Siz necə qiymətləndirirsiniz? Yox, bilirsiniz, bu əksər ölkələrdə var və bizim kimi inkişaf etməkdə olan ölkələrdə, iqtisadiyyatı bizim kimi zəif olan ölkələrdə bu cür vergilər tətbiq olunur. Yəni vergi tutma bazasının daha da genişləndirilməsi məqsədilə vergidən yayınma risklərinin yüksək olduğu ölkələrdə bu cür vergilər tətbiq olunur. Məsələn, Rusiyada bu cür vergi var. Buna patent vergi deyirlər. Əslində bu patent vergidir. Yəni gedirsən patentini ödəyirsən və artıq sənə heç kim heç nə demir. Bir sabit məbləğ ödəyirsən. O sabit məbləği ödəyəndən sonra nə qədər qazanırsan qazan. Nə qədər qazanırsan qazan və sən heç bir yerə bəyannamə vermirsən. Hesabat vermirsən. Sadəcə o vergi, o nəzərdə tutulan Radil bəy sadaladığı məbləğləri ödəyirsən. Və təbii ki, burada siz deyən kimi patent verginin necə müəyyənləşdirilməsi ilə bağlı metodologiya var ki, yəni bu patent vergi necə müəyyənləşdirilir? Patent vergi yəni havadan götürülmür. Əgər biz tutaq ki, çalğıçı üçün tutaq ki, aylıq 30 manat və Bakı eyni zamanda şəhərdə, rayonda, Bakı şəhərində və rayonlarda fəaliyyət göstərməsindən asılı olaraq müəyyən əmsallar tətbiq olunur. Bunları müəyyənləmək üçün Vergilər Nazirliyi xüsusi araşdırma aparır. Yəni gəlirliyi müəyyən edir ki, bu sənəd sahibləri ki, aylıq gəlirliyi nə qədərdir? Əslində o elə həmin gəlirliyin əsas potensial gəlirliyin əsasında bir dəqiqləşmə yoxdur axı. Orada da hər hansı bir belə deyək də korrupsiyonlar halının baş verməsinə şərait yaradılır. Kim necə təyin edə bilər? Yəni hansı kriteriya yoxdur? Konkret kriteriya yoxdur ki, o necə hesablanacaq? Bu verginin, bu patent vergisinin hal-hazırda biz dediyimiz sabit verginin metodologiyası bütün dünyada belədir ki, Vergilər Nazirliyi Bakı şəhərinin tutaq ki, nümunə kimi deyirəm. Nizami rayonunda da öyrənir ki, çəkməçi bir ayda nə qədər qazana bilər, Səbari rayonunda da öyrənir ki, nə qədər qazana bilər və həmin gəlirin, potensial gəlirin müəyyən bir faizini, tutaq ki, 4% tətbiq eləyir və həmin onun əsasında da sabit vergini müəyyənləşdirir. Yəni, bu məbləğlərin heç biri havadan götürülmür. O sabit vergi illik müəyyənləşir, yoxsa? Yox, aylıq müəyyənləşir və sabit vergini də... Yəni, o dəyişə bilər də, ona görə... Yox, dəyişə bilməz. Yox, üzr istəyirəm. Məsələn, ola bilsin ki, fəsillər var da, yay fəslində ayaqqabıdan, tikişindən qazanan acil 10 manat qazanırsa, qışda biraz az qazana bilər. O baxımdan deyirəm onu... Yox, sabit verginin xarakteri elədir ki, yəni onu tutaq ki, qışda bir vergi, yayda bir vergi qoymaq mümkün deyil. Bəzi işlər görə... sezonludur axı, bəzi mövsümüdür. O aydındır, amma yenə də söhbət burada illik gəlirdən gedir ki, illik gəlir müəyyənləşdirib, orta aylıq gəliri müəyyən eləyib, söhbət potensial gəlirdən gedir də, kimisə konkret bu halda gəlirindən getmir. Araşdırma nəticəsində aşkara çıxan gəlirdən gedir. Ona müəyyən bir faiz tətbiq eləyib və aylıq məbləğ müəyyənləşdirir. Və vergi ödəyicisinə də imkan yaradır ki, bir aylıq da ala bilər həmin qəbzi, yəni patenti, 3 aylıq da ala bilər, 6 aylıq da ala bilər, 1 illik də ala bilər. Yəni alır və bir də onlar unutmasınlar ki, onlar həmin qəbzdən deməli sabit vergin ödənilməsi ilə bağlı qəbz deyirik. Biz indi sadə şəkildə belə deyək də patenti almazdan əlavə mütləq vergi məcəlləsində olan dəyişikliklərdən, son dəyişikliklərdən sonra onlar mütləq ciddi hesabat blankları olan qəbzlər də almalıdırlar. Yəni mütləq əgər onlarda qəbzlər olmasa, onları çox böyük maliyyə sanksiyaları gözləyir. Qəbizdə çap olunur müəyyən mətbələrdə, mədaxil qəbzindən söhbət gedir. Mütləq o mədaxil qəbzini alsınlar. Əgər almasalar, vergi orqanı gəlsə və müəyyən eləsə ki, mədaxil qəbzi yoxdur, onda birinci dəfə, bir ildə bu hadisə, birinci dəfə baş verərsə,
400 manat, ikinci dəfə baş verirsə 800 manat, 3 və daha çox dəfə baş verərsə 1200 manat məbləğində cərimə olunacaqlar. Bu əsas belə deyim ki, amillərdən biridir ki, bunu mütləq nəzərə alsınlar. Təşəkkür edirəm. Burada bir məsələ daha çox diqqət çəkir. Bu vergilərin faiz dərəcələri necə hesablanır? Məsələn, 14% bu ümumi gəlirlə hesablanır. Bu faiz dərəcələri hardan çıxarılır? Qeyd edim ki, ümumiyyətlə bu faiz dərəcələri əlbəttə ki, ilk növbədə beynəlxalq təcrübə, sonra ölkənin sosial-iqtisadi vəziyyəti nəzərə alınaraq və ümumi əlbəttə ki, vergicə mütəxəssislərin, ekspertlərin rəyləri hamısı belə toplanıb ümumi araşdırma nəticəsində müəyyən olunan faiz dərəcələridir. Yəni bizdə demək olar ki, ümumiyyətlə faiz dərəcələrində elə bir dəyişiklik olmayıb. Sadəcə tətbiq olunma sahələrində dəyişiklik olub. Yəni əlavələr müəyyən o bayaq dediyimiz o fəaliyyət sahələri üzrə sabit limit məbləğ müəyyənləşdirilib və eyni zamanda yeni yəni vergi ödəmə ilə bağlı sahələrdə dəyişiklik olub. Burada bir məsələni də qeyd eləmək istərdim ki, 2017-ci yanvarın 1-nə qədər bildiyimiz kimi Azərbaycan əhalisi, yəni bizlər elektron ticarət vasitəsilə əgər xaricdən hər hansı mal və ya xidmət alardıqsa, o zaman orada əlavə bir ödəniş eləmirdik. Yəni 18% əlavə dəyər vergisi ödəmirdik. Yəni artıq qeyd edirəm ki, 2017-ci yanvarın 1-dən başlayaraq əgər biz eBay vasitəsilə deyək ki, Alibaba vasitəsilə və s. elektron ticarət növləri vasitəsilə hər hansı mal və ya xidməti alarıqsa, o zaman məzələdə olan yeni dəyişikliyə görə 169-cu maddədə olan dəyişikliyə görə 169.3-cü maddə edilmiş dəyişikliyə görə artıq biz deməli qeyri-rezidentlərə, yəni xaricdə olan deyək ki, mal və ya xidmət satanlara xidmət haqqı və malın dəyəri ödədiyimiz zaman 18% də əlavə dəyər vergisi ödəyəsi olacaq. Yəni bu da qeyd edirəm ki, yəni yeni dəyişikliklərdən biridir. Bundan başqa demək həmçinin əgər Azərbaycan vətəndaşı, rezident olan şəxs xaricdə olan qeyri-rezidentin elektron pul kisəsinə pul vəsaiti köçürərsə, o zaman Azərbaycanda olan müvəkkil bank həmin vəsaitdən 10% miqdarında məbləğində deməli ödəmə mənbəyindən vergi də ödəyəsi olacaqdır. Yəni bu da yeni dəyişikliklər sırasına daxil edilmişdir. Buna əlavə dəyişikliklərdən biri də kənd təsərrüfatı məhsulları satan deməli qurumlarla əlaqədardır. Belə ki, məsələn 2017-ci ilə qədər kənd təsərrüfatı məhsullarının satışı ilə məşğul olan müəssisə və təşkilatlar və bunların içərisində eyni zamanda əlavə dəyər vergisi ödəyiciləri də vardı. Yəni sadələşmişi də var idi, əlavə dəyər vergisi ödəyiciləri var. Qeyd edək ki, həmin o kənd təsərrüfatı məhsulunun satışı ilə məşğul olan ƏDV ödəyicilərinin ƏDV-nin hesablanması ilə bağlı bir dəyişikliyi nəzərdə tutulmuşdu. Belə ki, məsələn, əvvəllər əlavə dəyər vergisi əgər dövrəyə, satışa tətbiq olunurdusa, artıq 2017-ci yanvarın 1-dən başlayaraq əlavə dəyər vergisi ticarət əlavəsinə tətbiq olunacaq. Məsələ deyək ki, ticarətçi 100 manatlıq kənd təsərrüfatı məhsulunu alır və onu 120 manata satırsa, o zaman o 20 manata əlavə dəyər vergisi tətbiq olunacaqdır. Məsələn, əvvəl yəni maya dəyərinə toxunulmur. Bəli, maya dəyərinə toxunulmayacaq. Məsələn, əvvəl belə idi ki, 120 manata, məsələn, 120 manata tətbiq olunurdusa, amma indi artıq 20 manata tətbiq olunacaqdır. Yəni bunu da qeyd edək ki, bu əslində kənd təsərrüfatı məhsullarının satışı ilə məşğul olan müəssisələr üçün bir növ daha yumşaldıcı bir addım kimi qiymətləndirmək olar. Yəni sizin sözün davamı kimi orada iki vacib məqam var, onu da mən əlavə eləyim ki, birincisi o həmin satışlara şamil olunacaq ki, mütləq kənd təsərrüfatı məhsullarının uç otunu ayrıca aparsınlar və digərlərinə qarışdırmasınlar. Bu daha çox bizdə o supermarketlərdə müşahidə olunurdu ki, onlar bundan narazı idilər. İkincisi də odur ki, mütləq həmin kənd təsərrüfatı məhsulları yerli kənd təsərrüfatı məhsulları olmalıdır. Yəni əgər xaricdən alınan kənd təsərrüfatı məhsullarısa bu şamil olunmur. Ticarət əlavəsinə əlavə dəyər vergisi şamil olunur. Təşəkkür edirəm Qalib bəy. Bir vaxtımız sona yaxınlaşır. Bir məsələ də aydınlıq gətirək. Öz şəxsi evin kirayə verən şəxslərə də, yəni məzəllədə vergi ödəyicisi kimi, yəni cəlb olunması nəzərdə tutulur. Yəni bu səfərlə əvvəl də var idi. İndi necə olacaq bu proses? Orada dəyişiklik olunmayıb. Qayda belədir ki, vergi məcəlləsinə görə əgər evini kirayə verirsənsə, o yəni gəlir əldə edirsən və gəlir əldə etdiyinə görə mütləq sən mövqe almalısan. Yəni sahibkarlıq subyekti kimi qeydiyyata durmalısan və aldığın məbləğin də 14%-ni ödəməlisən.
Burada məsələ biraz fərqlidir. Ola bilər ki, həmin evi kirayə verən vətəndaşa versin. Təbii ki, hamımız bilirik ki, vətəndaşın böyünü olmur. Ona görə vergi ödəmək öhdəliyi qalır kirayə verənin boynunda. 14% mütləq bir kirayə verən ödəməlidir. Ancaq ola bilər ki, o kommersiyadan söhbət gedirsə, kommersiya məqsədi ilə kirayə verərsə, əgər bir başqa bir sahibkar gəlib onun mənzilini, tikilisini kirayə götürərsə, bu zaman vergi öhdəliyi həmin o kirayə götürənin boynunda qalır. Təşəkkür edirəm. Yadır, əlavələriniz varsa, buyurun. Bəli, əlavə edeyim ki, bayaq Qalib müəllim dedi, 200-dən çox dəyişiklik olubdur. Yəni, onlardan bir neçəsini yenə sadalamaq olar. Belə ki, yenə 2017-ci yanvarın birindən başlayaraq, deməli, ƏDV ödəyiciləri və mənfəət vergisi ödəyiciləri məhsulları və xidmətləri satan zaman artıq kassa çeki bir sənəd kimi qəbul olunmayacaq. Mütləq tələb olunur ki, kassa çekinin belə deyək, qayma faktura ilə təsdiq olunmasına zərurət var. Çünki məsələn əvvəllər deyək ki, vergi işçiləri, məsələn sadələşmiş vergi ödəyicilərinin həmin o kassa çekini bir sənəd kimi hesab edirdilərsə, artıq yanvarın birindən bu sənəd hesab olunmayacaq. Burada o bir məqamda qeyd edeyim ki, bayaq Qalib müəllim dedi, elektron qayma faktura tətbiq olunacaq şansı ki, bu aprel ayından başlayaraq həm əlavə dəyər vergisi ödəyiciləri üçün, həm də dövrəsi 200 mindən çox olan ticarət və ictimai yaşayan məhsulları üçün olacaq. Amma bizi 2018-ci ildə daha ciddi bir sadələşmiş vergi ödəyicilərini həm o elektron qayma fakturalarının tətbiqi bir mənalı şəkildə bütün vergi ödəyicilərinə tətbiq olunacaqdır. Yəni sadələşmiş vergi ödəyiciləri 2018-ci yanvarın birindən başlayaraq həm elektron qayma faktura, həm də elektron hesab faktura tətbiq etməyə məcburdurlar və arzı olaraq da onların elektron auditinin yoxlanması da nəzərdə tutulub, hansı ki bu da yenə onun auditin necə işləməsi qaydaları hazırda işlənir. Yəni o tam açıqlanmayıb Nazirlər Kabineti tərəfindən. Yəni o deməli necə həmin audit necə aparılacaq forması, formalar və s. bu növbəti dövrdə yəni onların açıqlanması gözlənir. Qalib bəy, bu baş verən dəyişikliklər mən hesab edirəm ki, Azərbaycan cəmiyyətində o qədər harasa biraz jad harda görünür. Sizsə bu dəyişikliklərin mənfi tərəfləri nədən ibarət ola bilər? Mənfi tərəfləri deyəndə bilirsiniz nədir? Bu dəyişikliklərin əksəriyyəti... Çünki həm də biz nəzərdə tuturuq ki, ölkədə iqtisadi siyasi vəziyyətin fonunda, yəni bu sualəmdə... Bu dəyişikliklərin yeganə məqsədi hal-hazırda büdcə gəlirlərinin azaldığı, neftin qiymətinin düşdüyü hazırki şəraitdə büdcənin gəlir hissəsini təmin eləməkdir. Yəni büdcə xərcləmələrini azaltmaqla yanaşı, büdcə gəlirlərinin artırmağını da yolunu fikirləşmək lazımdır. Yəni neftdən gələn gəlirlər artıq yoxdur. Onun yerinə hardan gəlməlidir? Ya gömrükdən gəlməlidir, gömrük rüsumlarından ödənişlər və gömrükdə ödənilən əlavə dəyər vergisi ya da vergilərdən gəlməlidir. Bu tədbirlərin də əksəriyyəti məhz vergi tutma bazasının genişlənməsinə xidmət eləyir. Yəni indiyə kimi çox bir çox vergi ödəyiciləri var ki, onlar vergidən müxtəlif vasitələrlə yayınıblar, o vergiləri ödəməyiblər. İndi bu yeni dəyişikliklərdən sonra artıq onlar üçün çox çətin olacaq. Həm əməliyyatların nəqsizləşdirilməsi, nəqləşdirilməsi ilə bağlı qoyulan məhdudiyyətlər, həm elektron qayma fakturanın tətbiqi, həm digər burada nəzərdə tutulan belə deyək, tədbirlər imkan verməyəcək ki, sahibkarlar artıq... Yəni belə demək olarmı ki, artıq bundan sonra vətəndaş hökumət münasibətləri gərginləşəcək? Yəni, biraz bəlkə bir siyasi termin cümlə oldu, amma iqtisadi baxımından da bu vəziyyət daha çətinləşməyə istiqamətdə. Mən gərginləşəcək deməzdim. Yəni, mən qeyd elədiyim kimi, bilirsiniz necədir, məsələn, sabit vergini məsələn, siz dediniz də. Əslində, o sabit vergi ödəyiciləri sadələşdirilmiş vergi ödəyiciləri idi bu vaxt, bundan əvvəl. Əslində, onlar o vergini ödəməli idilər. Yəni, dövriyyədən 4% Bakıda, təşəkkür edirəm, Qalib bəy. Radar bəy, vaxtımız artıq başa çatdı. Siz yekun, əgər fikriniz varsa, bir cümlə ilə ifadə edə bilərsiniz. O sizin o sualınıza cavab olaraq xahiş edirəm, çox yəni, qısa bütün vaxtımız dəyişikliklər yəni bəli bizə biraz müəyyən yad görsənən və yaxud da yeniliklər kimi görsənsə də amma mən hesab edirəm ki, yəni bu müasir dövrdə informasiya texnologiyanın inkişaf elədiyi və biznesdə artıq elektron sistemin təkmilləşdirilməsi nöqteyi nəzərdən yəni çox mühümdür. Yəni bütün dünya artıq bunu qəbul eləyib ki, nağdsız hesablaşmaların miqdarı həcmi artmalıdır və eyni zamanda da yəni əhalimiz də demək olar ki, internet vasitəsilə elektron ödənişləri artıq öyrəşibdir.
Və belə deyək, yəni bu elektron sistemə keçməyin artıq zamanı olduğuna görə, yeni bu informasiya texnologiyaları zamanı olduğuna görə, yəni bu baxımdan müsbət qiymətləndirmə. Təşəkkür edirəm, dəyərli izləyicilər, bizim vaxtımız sona çatdı. Bütün hallarda vergi verilməlidir, ancaq hesab edirik ki, vergi verilməzdən əvvəl hər hansı bir məbləğin qazanılması üçün kifayət qədər münbit şərait olmalıdır. Burada vaxtımız sona çatdı. Bizim qonaqlarımızı mən bir daha xatırladıram. Qalib Toğrul, təşəkkür edirəm Qalib Toğrul bəy. İqtisadiyyat, İqtisadi Tədqiqatlar Mərkəzinin rəhbəri və Radil Fətullayev, İqtisadi Resurslar Öyrənilməsi İctimai Birliyinin sədr müavini.